Görürəm də, sən özünü öldürürsən, bizə görə. Heç olmasa sat bunları, pul cəhətdən əziyyət çəkmədən. Qardaşının elədiklərindən sonra nə tər çıxırsan mənim qabağıma? Kirayə də olsa, onda gəl məni götür, çıxaq gedək, ayrı yaşayız. Arzu, dur. Şuna da iş var. Sən mənə oyun görürsən, hə? Baş açmıram, niyə mənə düşmən kimi davranır? Çox ayıb olsun. Heç səndən gözləməzdim.